Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam əziz dostlar, salam əziz izləyicilər. Bu gün sizinlə bu bərnamədə görüşümüz əlbəttə ki, biraz ovqatı təlx formada yox. Və bugünkü günümüzün, bugünkü müsahibin, bugünkü bərnamənin, bugünkü verilişin bir gördüyünüz kimi qonağı demək düzgün deyil, sahibi bizim ustadımız Həbib Babayı. O da biraz, necə deyərlər, təxdir. Nəyə görə ki, ona görə ki, bugün bizə ağır günlərdən biridir bizim üçün. Bildiyiniz kimi, aprelin 22-sində Azərbaycan zindanında şəhidimiz İmam Hüseyn ağaya qovuşdu, Hacı Talih Yusuf adlı şəhidimiz, müqavimət hərəkatının üzvü, Hüseyniyyə cəmiyyətinin üzvü, İmam Hüseynin əskəri, İmam Zamanın əskəri, Xanım Zeynəbin hərəminin onu qoruyan, onu hissən, onun yolunda vuruşan, Suriyada vuruşan və ən əsrin bir nömrəli şəhidi ağamız Qasım Süleymanın səngər yoldaşı Hacı Yusuf Salih barəsində bugünkü müsahibimiz, hamımızın tanıdığı məşhur jurnalist və siyasi icmalçı Həbib Babayı cavab verəcək bu sual ətrafında onun öz fikirləri var. Həbib qardaş, Allahın salamı olsun sizə. Zal və mən də sizə və sizi izləyən bazı qardaşlarımızına salam arz edirəm. Xidməti izləyən və sevinirəm ki, neçə vaxtdan sonra bir də sizin xidməti izləyən rekordur. Siz həmişə o vaxt ki var, mənə artıq 100 nəfər məktub yazır. Ondan sonra soruşurlar, haçan babayı çıxır, haçan babayı çıxır. Sonra deyirəm ki, inşallah çıxacaq. Babayı bizim məkanın yiyəsidir, bizim müdürümüzdür. İntiyası onun da elə vaxtı olmur. Haçan vaxtı olanda, ümumiyyətlə, müəyyən başqa insanlar da qoş sözlərini desin, babayı da gəlib bəzilərin səhvini düzəldəcək. Demək, mən sözümün əvvəlində, əlbəttə ki, bugün mən çox belə halım pisdir. Ona görə ki, Hacı Talih Yusifov həqiqətən şəhidimizdir və bu insanı təmiz insanı, pak insanı Azərbaycan zindanında siyonistlərin hökmü ilə şəhid elədilər. İstərdim bu arada siz də öz fikirlərinizi deyəsiniz. Bəli, Zal bəy, bu mərhum şəhid Hacı Talih Yusifov. Bilirsiniz də, bunu biz Rusiyanın gözündən görürük. Ona görə ki, ruslar bunu unutdular. O zaman ki, rusların pilotları əsir düşəndə bu uşaqlardırlar Qasım Süleyman ilə, onların pilotçularını aldı verdi Rusiyaya. IŞİD-in əlində canını başını kəsməyə izni vermədilər. Bu rusların da bir simalarını göstərdi, Qafqaz üzündə müşavirlərin simasını bizə göstərdi ki, necə ki qədimdən deyirlər, bəzi yerdə ruslara inanmaq olmaz, demək ki, burada da bir şey varmış, həqiqət imiş. O zamanı ki, İran İsrailə həmlə elədi, o zaman ki, İran Ukraynın yanındadır. O zaman ki, rəvabət yaxcı idi. Səhyonistlər istədilər rəvabəti İranla Rusiyanı bəhəm vırsınlar, qarışdırsınlar və qəşək rəsmiyyətlə gətdilər. O zaman da ki, bunların ortaqları yaxcı idi. Putindən telefon gəlmişdi rəisiyə. Rəisiyə deyirdi, İsrailin məsələsində sənin yanındayan biz, Həmasın yanındayıq. Bunu gətdilər içəridə rəhmətliyi şəhid elədilər ki, İran milləti gəlir desin ki, bəli, bunu da rəhmətliyi də Azərbaycan zalim hakimiyyətinə, alçaq hakimiyyətinə təslim edən kim idi? Ruslardılar. Biz bunu birdən ruslardan çox biləxərə cilayəmiz var və həqdir. Bir də ki, Zal bəy, bilirsiniz, neçə illərdir bunlar biləxərə o haqqı qoşdu. Bir insan gözünü açır, bir gözün yumur. Yəni, dünyanın sonu bu. Amma o şəhid adını qazandı, getdi. Əsil şəhid odur. Gedəndə üz açıq getdi Əhl-i Beytin Allahın yanına. Olamaş getdilər, hərəmi qorudular. Əlinin balasının hərəmin qorudular. Məgər bu neynəmişdi ki, Azərbaycan bunu tutub həbsə salır? Məgər bu adam bir dənə Azərbaycanın bu günləri Fələstinin yanında, İsrailin yanındadır, o Fələstinə qətlə am eləyir.
Əgər bir gün birgəsi İsraillə savaşsa, demək ki, Azərbaycan onu tutacaq. Çünki dinsiz bir dənə alçaq hakimiyyətdir, üzdənirək bir hakimiyyətdir. Bu adam şəriətlə getmişdi. Bunlar neçələri getmişdi? Dünyadan, Türkiyədən də getmişdi. Hər yerdən vardılar. Almandan, Afrikadan, Amerikadan gedib Suriyanı qormuşdular. Bunun əslən cürmü nə idi ki, gedib orada məsələn bunu sən tutubsan zindanda özü də İsraillər o qədər Azərbaycana müsəllət olublar ki, o zaman ki İranla Rusiyanın rəvabiti yaxşı idi, bunu orada öldürdülər ki, yenə İrandan, Rusun İran millətinin gözündən salsınlar. Lənətlə, şiddətlə qınırıq biz bunu. Zal bəy, bunların tökülən qanları yerdə qalmayacaq. Bunun cavabında hakimiyyət Azərbaycan gec və ya tez verəcək. Bilsinlər ki, bir nəfər ölüyə 5 min tutub, 3 min tutub zindanda qalıb. Hər ailəsindən 5 nəfər olanda 1250 min nəfər Azərbaycan özünə düşmən qazanıb. Günləri Azərbaycanda açıq söz millət deyə bilmir. Amma bu üzdənraqlıq eləyənlər, filanlar, onları bəli çıxırlar. Biz dindarları, möminləri də ümumiyyətlə elə utanmır, qızarmır, hakimiyyəti deyir ki, mənim məmləkətimdə din azadlığı var, sərbəstliyi var. Zal bəy, acıqoza gəlməsin, bugün rahat deyim mən bunu. Mənə Bakıdan telefon açırlar. Deyirlər, o qədim zamanda biz rüşvət verirdik polislərə. İndi həm rüşvəti veririk, polislər deyir, bizdən seksual dərxast edirlər, rüşvət istəyirlər. Azərbaycan milləti gönlə-günə qalıbdır. 10% Azərbaycanın hakimiyyətinin üzdənraqlığı tarixdə bir dənə böyük ləkə qoydu Azərbaycan millətinin simasına. Sən məndən sən xarici, Azərbaycanı hansı simada görürlər? Paşaxana gözündə görürlər. Bəli, bəli, bəli. Paşaxana gözündə görürlər. Azərbaycanın 10% hakimiyyəti üzdənraq mediyası bugün Azərbaycanın 90% qeyrətli, təmiz ailəsinin adını ləkələdilər. Belə bir adamdan sən ayrı bir şey gözləmirsən, zindanda tutub birini öldürəcək. Halil Talib Ağırzadə dünyada müxalif imiş. Müxalif də deyilmiş, adam deyil, mən ibadətimi eləyirəm. 17 zindan verib. Türkiyədə PKK-lılar parlamanda qışqırırlar, bağırırlar, sərbəst olanlar. Amma Azərbaycanda gəl günən ki, nə hakimiyyətin Halil Talib Ağırzadə zindanda, o əsən məqam, post məqam dalıysan deyirdi, o da millətin dalıydan deyirdi, qoy millət dinini eləsin, ibadətini eləsin. Onları tutur basır zindana. Bu onu nəyə görsədir? O zaman ki, yad uzan çıxmasın, o zaman ki, bir hakimiyyətin sonu gələndə, Allah belindən vuranda bu din məsələsinə qarışar. Rüşvətin millət yedi, dinmədi, hakimiyyətin polislərinin təhqirini yedi, alçatdı, təhqir elədi milləti, millətin üzünə simasına böyük bir dünyada ləkə, fahşə ləkəsi vurdu, millət gənə dinmədi, üçün onun kökünü tanıyırlar. Amma bir gün gəldi bu din məsələsinə, bunları zindanda ya öldürür, ya çürdür. Biz onu bilirik, rəsmən məmurların əlində ölüb o. Normal halətdə zindanda həkim var. Bu adam əgər məhsuldur Azərbaycan dövləti bunun ölümünə, bunun Avropa Şurasından çıxadacaq. Xatırlayırsınız, mən 2 il qabaq buradan sizin bir reportajda mən dedim ki, bunu Azərbaycanı Avropa Şurasından çıxadacaqlar. Xatırlayırsınız, mən dedim bunu İslam ümmətin dövlətlərin içindən çıxadacaqlar. 2 il qabaq mən bunları korona zamanı sənin medyonda danışdım. Avropadan çıxartdılar, İslamdan da çıxadacaqlar. Bugün bu fahişə üzdən rəx tayfanın simasını gördünüz. Bugün Fələstinlilərin Haqa məhkəməsində İsrail, Netanyahu nə cür yargılansa, İlham Əliyev də cür yargılanacaq. Bilirsiniz, sizin sözünüzün qüvvəti bu şəhid Talih Yusifov, əlbəttə ki, bizim əzizimizdir, bizim şəhidimizdir. Bu düşmən, bu Rusiyada onu Dağıstandan vermişdilər. Yəni ki, onu elə vermişdilər, biz xəbərdar olduq, gördük ki, artıq o keçib. Keçib, keçirdiblər, nə təhər olub, necə olub, burada xainlərin əlləri vardır. Fikirləşməyin, Rusiya böyük ölkədir, Rusiyada o qədər xainlər var, Rusiyanın özünə o qədər görürsünüz hələ nə qədər xainlər var, hər yerdə işləyir. Dövlətin hər yerinə sirayət edir bu xainlər. Necə ki, İranda da elədir, hər yerdə elədir. İran, Rusiya məxsus qərb dövlətlərin nəzarəti altındadır ki, bu iki ölkəni məhv eləmək üçün onun içində onun üçün düşmənlər hazırlayır. Bunu siz məndən yaxşı bilirsiniz. Beşinci düşmənlərin işidir ki, indi o Hacı Talih Yusifovu məhz zindanda öldürdülər, o İlham Əliyevə səs verməmişdi seçkidə. Ya versəydi nə olardı, amma verməmişdi. Demişdi, mən vermirəm, nə bilim, filan bəsməkən. Ona görə onu öldürdülər. Öldürdülər. Bu da səs çıxartdı ki, İranda bu dindarlar, əsas dindar kütlə, dedi ki, bunu axı Rusiya vermişdi.
Əsl işin mahiyyətindən bunların xəbəri yoxdur ki, Rusiyada bu nə tər ötürülüb o yana. Yəni, xainlik olub da, o qədər bu xainlik olub. İndi mən görsənə... Üzrəm, sözlə qüvvət, hələ bunu deyək ki, Dağıstandan biləxərə xainə verib. Orada elə çoxlu tanış müxalifətdən də Rusiya tutdu Azərbaycana verdi. Olub, belə hallar olub. Onlar da məhz o xəyanətkarların əli ilə edilib ki, onlar bu işin arxasında nəyin olduğunu gözəl bilirlər. Demək, bu Azərbaycan Ərdən qayırma müxalifətindən tutmuş Ərdən qayırma kütləvi informasiya vasitələri, nə bilim, Bayoğlulardır, Qəriboğlulardır, nə bilim, sonra o şey var, biri Qabil Hüseynlidir, ya bu professordur, sonra nə bilim, Gülbəcil, adlarını daha demirəm, onları biraz çox istəmirəm işitmək. Onlar səhərdən axşama can Azərbaycanda oturub Rusiyanı biabır edirlər və Azərbaycanın bütün uğursuzluğunda Putini günahkar bilirlər. Və bunlar götürüb Azərbaycan, bunlar icmalçıdırlar da, danışırlar. Amma İlham Əliyevi qəti tənqid eləməzlər onun hərəkətlərini, onu tərifləyirlər. Amma Paşinyanı tənqid edirlər, İlham Əliyevi Putini tənqid edirlər. Və ələl xüsusda mənim dünən çox hiddətləndirilən bir məsələ vardı. Onlar müştəhidimiz, rəhbərimiz Seyid Əli Xanliyə tohinlər edirlər. Ağır sözlər deyirlər. Pis söyüşlər söylədilər. İmam Xomeynini biabır edirlər. Onun haqqında cürbəcür olmazın şeylər deyirlər. Yalan sözlər deyirlər. Ona töhmətlər vururlar. Bilirsiniz, mən bunlardan da istərdim ki, bunlar sual deyil, bunları da istəyirəm ki, bizim xalq bilsin ki, məhz bugünkü gün qərbin qarşısında, siyanistlərin qarşısında iki dövlət səhv yanıb. Onlar istəyirlər ki, bu iki dövlətin içində düşmənçilik olsun bir-birlərinə qarşı. Onlar nə qədər istəsələr İranla Rusiya arasında bu münasibət pozulsun, alınmaz. Ona görə ki, İranda rəhbərlik eləyən müştəhidlərdir. Müştəhid kimi dünyada ağıllı insan yoxdur. Ağıllı insanın idarə elədiyi ölkə necə olar? Və Rusiyada da həmçinin, baxmayaraq ki, düşmənlər var, elə İranın özündə də var, amma ağıllı insanlar dövlət başındadırlar. Siyasətdən dərin biliciləri, siyasətin dərin biliciləri dövlət başındadırlar. Və mən bu barədə öz fikrimi demək istəyirdim. Həm də ki, şəhidimizə bir də rəhmət diləyirəm. Allah ona rəhmət eləsin. İnşallah Allah qismət eləsə, onun adına layiq gələcəkdə onun adını əbədiləşdirmək və bayaq bu və ya digər məsələlərdə inşallah Allah rəva bilsə özümüzü sərf edəyərik. Onu deyirəm. Rüzar bəy, çox istərdim ki, siz birinci bu bizim alimlərdən danışasınız, Hacı Talib Bağırzadədən, Şeyx Orxan Məmmədovdan, Şeyx Sərdardan. Bunlardan dinləyək və cəmaat da bilsin, bunlardan söz öyrənsin. Gəlib Azərbaycanın mediasında sən tanıdığın adamların mən birini tanıram, o birləri tanımıram. Bizdə bir söz var, hər itən, hər hürən itə daş atmazlar. Onlar Zinazadə və Lədüznaf bir adamlardırlar. Onlar onları İranla Rusiyanı əgər tənqid edirlər, yadınızdan çıxmasın. Bunlar istəyirlər, özlərini tanıtdırsınlar. Onlar şöhrət peşindədirlər. Onlar təhlilcə zat deyirlər. Amma onların içində biri var, Qabil. Qabil Hüseynini mən sənin mediyonda demişəm rəsmən. Sənədləri də var, arvadlar da mövcuddur, durur. Heydər Əliyev onu işindən, üzdən raxlıqdan örtü çıxart desin. Bu adam jurnalist, professor zat deyir. Professor ola bilər, qadın ticarətinə uğraşır bu adam. Heydər Əliyev, corbacor hər yerə gedəndə, Qabil 5 saat ondan qabaq o təyyarədən 6 dənə üzdən ıraq yanında gətirərdi. Jurnalistlərə gətirərdi. Heydərdən yaxşı qələm yazın. Bu onun qurumsağıydı. Sən gətirsən, məsələn, bir zamanda istəyir danışaq, gələk bir qurumsaqdan danışaq. Mən də deyəcəyəm, bu da həqiqət sözdür. Ona professor deyənin, ona bir üzdən ıraq, bəli ola bilər, ərz eləyirəm, qurumsaqlıq professor ola bilər. Axımının hüviyyəti, şəxsiyyəti Azərbaycanda gəlib mediada oturacaq bir dənə qurumsaq təhlil eləyəcək Azərbaycan
milletin. Üzülürsən, üzü istəyirəm. Buyurun. Ya bir dənə, dört dənə üzrən al. Demək ki, sən o iki adamların da adını çəkdin. Demək ki, təzəhətdə Azərbaycanda yeşil şişəklər də peyda olub. Qədim qurumsaqlar vardı, indi şişəklər də peyda olub olan içinə. Qarım-qarışıq bir dövlətdir. Əgər bunların Rusiya, Putin'a, İrana tənqid edirlər, müştəriklərə tənqid edirlər, qeyrətləri, cəsarətləri var, gəsinə namuslarını Azərbaycan barkunlanda, kütlər Azərbaycan arvatlarını soyundurur. Orada video çəkilir, gəsinə olan əlindən alsınlar. Bunlar, baxın Zahal bəy, bu Azərbaycanın hakimiyyətində ömrü boyu bunlar yaltaq sifət olublar. O yaltaqlıq bunların zehnində həkk olub. İki şey sən insanların beynindən çıxadan məsələn, bir məsihilər, bir müsəlmanlar. Müsəlmanın insanın beyninə geçib, onu elə deyirsən, deyil müsəlmanım, fardır. Bu həkk olub. Azərbaycanların da beynində yaltaqlıq, üzdənraqlıq 10%-in beynində həkk olub. Bunların peşəsidir, bunların məsləyidir. Bunların bu zarkeşlərin, bu dəqiqüslərin, bu qurumsaqların məsləyidir, şoğludur. Profesoram. Ona nə profesor? Profesor qurumsaq profesorudur. İrana gedərdi qadın aparardı, Türkiyə gedərdi, Qazaxıstana gedib qadın aparardı, Dobaya gedib qadın. Qabil Hüseyninin məsləyi tamamiyyətdə, ümumiyyətdə qadın aparardı. Hətta bunu mənim şəxsən özümə dedi ki, gəlin Bakıya bazlığa gəlin. Gəlin Bakıya bazlığa gəlin. İranlı Fas jurnalistləri qadın gətirmişdi. Ki Heydər üzdən rəx dəqiz beşərək itinə yatana yaxçı qələm yazsın. Mən bunu demirəm, bəhəyalıq istəmirəm eləyəm, üzdə istəmirəm, sənətlər var, arvatlar da var. Belçikada gedərdi, hotellərə qadın gətirərdi Qabil Hüseynini. Hotelçilər deyərdi ki, bizdən pul almayın da qadın gətirmişəm. Jurnalist üzdən rəxlığı adı qoyardı üstünə, dəqiz, qurumsaq. Qadınları hər ölkə gedərdi, hotelçilərə qadınları peş-peş çəkərdi ki, bizdən para almayın, pul almayın. Pasaportların girovqan saxlayarlar bu dəqiqüsün ki, bilərdə ki, bu dəqiqüs alçaq adam otelin pulunu verməyəcək, qarıları peş verəcək. Onun üçün onun xasiyyətdir. Amma o iki dənə ki, deyilsin, yekə şişəklər tapılıb peydə olub, bunlar hətmən təzə çıxıb, təzə şişəklərdirlər. Bunlar da özlərini istəyirlər, böyüdələr, onların adlarını gətirməyə də lazımdır. Onlar kimdir ki, özü itlər Azərbaycanda, Azərbaycan milləti onlara tanıyır, görür onlar. Onlar it kimin hürürdürlər. İt də dağa hürməz, bağa hürməz, qurda hürər. Onlar İranı da tanırlar, Rusiyanı da tanırlar, onlar hürməyinə davam etsinlər. Yaltaqlıqlar bunların zehnində həkk olub, onların vəzifəsidir, peşəsidir. İlham Əliyevi tənqid eləməzlər, üzdən qalxı namussuzların rüşvət alır polisi, seksual da rüşvət alır, onları tənqid eləməzlər, gəlirlər Xameneyi ilə deyərlər, gəlirlər Putin ilə deyərlər, gəlib belə-belə danışarlar. Onlar da istərlər özünü böyütməyə, dedim dayı, hər it, hürən itə də daş atmazlar. Demək, iki il bundan əvvəl yadımdadır. Bərnamələrin birində hətta bir neçə dəfə siz bu məsələyə toxunmuşdunuz. Dediniz ki, Azərbaycanı sanksiyalar gözləyir. Və artıq biz görürük ki, Avropa Şurasını Azərbaycan uzaqlaşdırıldı Avropa parlamentindən və Amerika artıq 44 nəfərə sanksiya onların siyasını kongresmeni, Amerika kongresi demək elan edib və Avropada artıq bilirsiniz də bilətdən sonra, bir aydan sonra onlar tətildən qayıdırlar. Onların da Azərbaycana, məmurlara, ümumiyyətlə ailəyə, ümumiyyətlə dövlətə eşitdiyimə görə sanksiya elan eləmək fikirləri var, planları var. Bu həqiqətən əslində necədir, siz bunu orada məndən yaxşı bilirsiniz, əlaqələriniz yaxşıdır. İstərdim ki, bu barədə də bizə bəzi məlumatları verəsiniz. Zahal bəy, xatırlayırsınız da, bəli, siz buyuran ki, mən iki il qabaq dedim ki, buna sanksiya qoyacaqlar Azərbaycana və Avropadan çıxaracaqlar. Həm Avropadan çıxartdılar, həm sanksiya qoyurlar. Və dedim ki, bunu İslam aləmindən də çıxadacaqlar. Fələstin məsələsində də bugünləri dünyada görürsünüz. Azərbaycana nifrət İsraildən azdır. Dünyaya, aləmdə nifrət Azərbaycana səhvmüslərdən azdır. Birinci buyurduğunuz 44 dənə, 44 nəfərə xeyr, 44-ü çox atdılar, 64 nəfər elədilər. Mən hələ onu da edim. Kongre 64 nəfər elədi, onu da senada təsvir eləyəcək. Ordusu, ordu başqanları, məhkəmələri, hakimləri, üzdən rəxları, rüşvət xorları, adam qatilləri, zindanlarında, cani cinayətkarları. Birisi də Azərbaycanda bir dənə sağlam bir idarə yeri yoxdur ki, ona sən deyəsən ki, bura adam balası yeridir ki, məsələn, böyüyündən xırdasına tutub deyəsən ki, hakimiyyətdə bir dənə adam var, sağlamdır. Hamısı xarab,
64 dənə fazladır. Onları Amerikalılar saksiya qoyurlar. Urpalılar da bunun ailə hakimiyyətinin saksiyasını qoyurlar. Malı mülkünə millətdən talib çalanmış 60-70 milyard xaricdə pul olmağa Heydər Əliyevun tayfaları gəlib Fransada, Avropada nə mən almışlar? Bəli, Avropalıların da fikri var, ona saksiya qoysunlar. Və gördünüz, durdu, gəldi ki, Avropaya ki, istədi ki, mən qaz satacaqam. Sən o, dedim də öyle, Qabil Hüseynin kimi qurumsaq mına müşavirə olsa, ya onun təşkilatında olsa, belə olar. Almanın da xarici işlər naziri yataq paltarı ilə gəldi, qıçını aşırdı, qıçının üstünə mına dedi ki, siyasi konuda bunun yanı üzünə tüpürdü. Dedi, görürsən, Alman soğuqdur, amma biz üşüyüb eləmirik. Sənin yanında yarım sırpa oturmuşam, sənin qazın bizə ehtiyacdır. Bu da qayıdır deyir ki, Avropalılar deyir ki, sən axı belə qaz vədəsi verirsən, qaz verin sizə, sənin qazın yataqların toplamını biz bilirik nə var axı orada. Sən bu qazı hardan istəyirsən gətirəsən. O bahis oldu ki, Avropalılar, İngilis də gətirdi, o bilədiyyət İlham Əliyevun özünün, ailəsinin. Və bu da Azərbaycan bəlkə millətinin bir duasıdır. Bunun malı mülkü talanmış, amma mal isə o mal mülkü də Azərbaycan millətinin heç qismət olmayacaq. Qəzzafinin malı necə saksiya qoyulardı, dondurdular, yedilər. Libi millətinə gəlmədi və Səddamışın da taladılar, qızılların zadına apardılar, Əraq millətinə tapılmadı. Bunun da malı bundan alınıb, amma Azərbaycan millətinə nəsib olmayacaq. Bəli, belə bir saksiyalar var. Avropadan çıxartdılar, İslam aləminə də çıxacaqlar, ondan sonra qalsın orada. Çünki bu hakimiyyət özlərin adam kimi aparmırlar. Yuxarıda Rusiya, aşağıda İran, bir tərəfdə də Ermənistan. Üçü ilə də nifrət yaradıblar. Bunların bir dənə əllərində tirləri qalıb. Sabahları Türkiyəyə bir saksiyaya qoysalar nə olacaq? Bunlar tamamən üçün üçü ilə düşmənlik yaradıblar. Tamamən qalır öz-özləri mühasirəyə sadırlar. Bu nifrətlər, bu nifrət ki, pis gülürlər axşama kimi yüzlənirək arvadlarından çox behəyalıqdır. Mən Azərbaycan millətindən üzr istəyirəm bunu deməkdə. 10% Azərbaycan mediası, 90% Azərbaycanın təmiz qeyrətli ailələri də ləkəliyib, üzlənirəklıq Azərbaycanda baş alıb gödür, televizyonda rəsmən seksual danışırlar, behəyalıq və şərəflik danışırlar. Odur ki, sizəm deyəm ki, zindanda olanların hamısının listəsini Avropalılar verir və biz də burada Avropa Şurası, Avropa Millət Vəkilləri ilə neçələri ilə danışdıq, sənədlər verdik. Çamadan sənədlər verdi, zindanda olanların hamısının adını bilirlər, listini bilirlər. Onlar bizə hürsünlər, biz də burada bəli, onların cavabını bizə gəlib verir. Burada millət vəkillərini çağırıq, oturuq 5 saat, 3 saat danışarıq sənədləri görsələr. Onlar məktublar Avropalılar yazar Amerika. Amerika onu başlar, Avropalılardan tətilatdan dönəndən sonra birinci konu gənə Azərbaycandır ki, bu saksiyalara rəsmiyyətlə 445 nəfər millət vəkili bəli, onu desinlər. Bəlkə gələcəkdə bu xaricə çıxmanı da yasaqlayacaqlar. Üçüncü məhkəmə də bir dünya vəkilləri var. Fransada birinci dünyada tanınmış Avropalılar demişlər, number one birinci vəkillərdir. 35 vəkil imzalaşıblar ki, toplaşıblar ki, İlham Əliyevun ki, soykırımda, Qəzzədə olub, da orada ortaqdır və onların qırıcılarının petrolünü verib. Bunu da Netanyahu kimin xaricə çıxmağın yasaqlayıq və özünü də məhkəməyə çəkməyin, onun da davasını açırlar. Və tezliklə onu da hətmən indi inşallah 5 ay, 3 aya kimi tezliklə onu da görəcəksiniz. Nəinki malı mülkün əlinə qoyurlar, xaricə çıxmanı da yasaqlayacaqlar, bəlkə gələcək özündə tutacaqlar. Amma xob, onları tutmaqdan öncə ilə Azərbaycan milləti özü gərək də qalxı ayağa az təhqir toxin olunmadı. Dini üzəl üzdən aldı, dili üzəl üzdən aldı. Üniversiteyə indi səkkəlli uşaqları özü da qoymur geçsin, səkkəlli özü qırxacaqsa olsun. Sabah deyəcək ki, arvadı uzun at paltarı belə olmalıdır, namusu uzun əl üzdən alacaq, necə ki, dini uzun əl üzdən aldı. Bunların hamısını istəyirəm, deyəm ki... O, Araq da çıxardıblar, Məmmədov adında, onun 5 illiyi idi bu dünənləri, reklam edirdilər. Bəli, bəli, üstündə də təsbihəsin qoyub. İstəyirəm onu deyəm ki, Azərbaycan millətim onu görmürüz, yoxun, sən dedin, biz də bilirik. Məmmədov adında qoyub. Olmazdı onu qoymasın və Peyğəmbərin təsbihin də gətirib Arağın üstündə qoyub. Bunu bilmirsiniz, dünya kimi gətmiş müsəlmanlara indi yayıldı, bildilər. Sən bilsən, bu gələcəkdə Azərbaycan, qoy biraz Fələstin məsələsi qalsın, eyni Filistin kimin Azərbaycanı tamamən səfarətlərin zadını yıxıb yandırıb dağıdacaqlar. İki millət müsəlmanın qibləqahinə, sembolinə həkarətdir. Arağın üstünə gətirib təsbihəsi qoyub, da Azərbaycan firması. Utanmır, qızarmır da deyir ki, konferans, İslam konferansının təşkilatının üyəsiyəm, orada təşkilat qoyub millətləri çağırır ora. Nə qədər alçaqlıqdır. Üzdəniz, üzr istəyirəm, deyirəm, fahişə bu hərəkət eləməz bu. Onu qıssa üzdənirək arvadı, qaraçı tayfası bu hərəkətləri eləyir. Müsəlmanlara təhqir tohin eləyir, cəsarət eləyir. Məmmədov adında araq, üstündə təsbihi qoycunan. Ya gətir cinən, cavan oğlanlar gələcəkmiş səqqəllə,
Səkkal üzdə də biləxərə tıraş eləyə bilməyib, ya eləyib, ya eləməyib. Üniversitəyə qoymur, arvatlara deyir ki, soyunun, sabah deyəcə arvatlarınızın alt paltarı mən deyəni giyəcəksiniz, sən alt paltarınız olmayacaq. Yəni milləti bu günə qoyub. Mən ərz elədim, 10% hakimiyyətin üzrənraq mediyası, özü hakimiyyəti dəyyusu itinə yatan dədəsi 90% qeyrətli, təmiz Azərbaycan millətinin üzünü dünyada ləkəliyib. Amma onu bilsin ki, dünyada onun üzünü ləkəliyəcək, kongresmenlər veriblər, seniyə gedib təslim olacaq. Ölsə də, qalsa da bu lobbistlərlə çox qaçırdı deyil və İsraillər bunu qutaracaq. İsraillər bir gün özlərini qutara bilmirlər. İsraillər bir gün özlərini qutara bilmirlər. Və gələcəkdə o fransalı vəkillər ki, də başlıqlı 35 dənə beynəlxalq vəkillərdilər, rəsmən İlham Əliyevun adını 6 yerdə gətiriblər ki, soykırımın birinci ortağıdır. Haqqə məhkəməsində soykırımın Fələstində ölən 40 minə yaxın uşaqların Netanyahu qatilidir, bu da onun yardımcısıdır. Rəsmən 6 yerdə bunun adını gətiriblər və istəyir ki, məhkəmə çəksin, bu danışsın, məhkəmə bunu istəsin və eşiyə çıxmağına Netanyahu üçün onu da yaxalasın. Bu dastan gedir. Amma biz bunu 2 il qabaq dedik, xatırlıyorsunuz, onda şəhər çoxları bilmirdilər. Onda dedim, Avropadan çıxacaqlar, Azərbaycana sanksiya qoyacaqlar, indi İslam aləmindən çıxacaqlar. Bu itin elə çox pis günləri gözləyir. Deyəm və inşallah Azərbaycan milləti ki, da yatıb da ölmüş damarları da biz deməkdən yorulduq. Bəxti yatmış, dəvə yatan kimin yatıb ayılmır. Bəlkə Avropalılar bunlara bir gün ağlasınlar. Erdoğan dünyada gedən bu vəziyyəti görür və elan elədi ki, biz İsraillə bütün ticari əlaqələrimizi kəsdik. Mən əlbəttə ki, Erdoğana inanmıram, yalan deyil. Amma yenə də o rəsmi olaraq da elan edirsə, əgər insanlar orada axtarsalar, görsələr ki, bu bizi aldadır, onun vəziyyəti biraz daha ağır ola bilər. Mən elə başa düşürəm. Sizin fikriniz bu barədə necədir? Baxın, Erdoğan 22 il Qəzzənin çörəyini yedi. Mən getsəm Qəzzə gedər, mən yıxılsam Qudus yıxılar. Bilirsiniz də, Türkiyədə məzhəblər, hələ də orada din çox dinpərəslər var, dincilər var, sənəti firmalar vardılar. Hamısı onlar biləxərə müsəlmandılar. Onların da oruçluqları, zatları, məscidləri, camiləri, həmməşə hər addım başı cami var orada. 22 il Qudusun çörəyini yedi. Amma bu məsələyə Qudusda ki, başladı, savaş başladı və bunun gəmilərin ticarəti getdi. Və eləyə bilmirdi, kontrol eləsin. 7 aydan sonra bir Qəzzəni demək olar ki, binaları yıxdılar. Bu da çox interesandır. Əgər sən deyirdin, İsrailə deyirdin ki, 50-60 min dənə həmaslılar var, milyon yarım evi sən niyə istəyəsən bir dəfə vurasan, dağıdasan ki, 300 min dənə evi, 50-60 min nəfərə köv, 2 milyon nəfərin evlərini dağıtmağın qərarı verilir. Demək ki, bunlar eləyə bilmirdilər. Bu Erdoğan məsələsi də üzə çıxdı. Gəldi, dedi ki, bəli, mən birinci 54 dənə qələm qalanı göndərməyəcəyəm. Gəmilərimiz getmir, amma gördü ki, içəridə çox həm bir sürü seçimlərdə də utuzdu. Rəsmən seçimlərdə Qəzzənin üzündən utuzdu. Sonra gəldi millətlər, yürüyüşlər, dünyanı gördü. Baxdı, gördü ki, dünyada, Xristiyan aləmində bir universitetlər ümumiyyətlə Avropada tətildir. Hələ davam edir Amerikada millət tökülüb eşiyə məsihilər. Bu ki, Erdoğan özünü müsəlman deyirdi və Türkiyə əzanlar axşama üçün 5 və ya bam-bam bağırır məsidlər. Məcbur qoydular, qısnadılar, gəldi bir dənə dedi ki, bəli, mən bir ticarətimi tamamən İsraillə bağladım, kəsdim. Amma sən demişəm, biz ona da inanmırıq. Ona görə ki, hələ günləri Türkiyə Azərbaycanla Qazaxıstanın nəftini gənə daşıyır İsrailə. Gənə daşıyır, ondan da komisyon alır. Amma xob öz deyir ki, mən bugün ticarətimi kəsdim. Hələ biz bunu deyək ki, nə bir xoşaldı, ticarətin kəssin. Zatən ticarətin kəsəndən sonra bilir də, Erdoğan da bilir, məsələn, Amerikalıların özü də bugün danışığına qulaq asırdı. Deyirdi, bəli, biz onların həmləsini bilirik, bizə çox şəhət, biraz baha başa gələ, baha malıla. Xob onu görsədir ki, yəni, türlər də bilsinlər, dünyada bilirlər ki, bugün İsrailin üstündə hansı ölkələr gəlib, onun üstündə yatırım yatırsa, onun üstündə hesab keçsə, sonu budur. Bugün dünya kim durur İsrailin yanında? Bir dənə Azərbaycan. Erdoğan ki, Erdoğanlığından da türlər gözləri ticarət olur, da ticarətin kəsdilər. Sən görcünlə indiyə kimi 7 aydır savaşdan gedib. Tarixdə eşərəfli, beynamıslıq, alçaqlıq ləkəsi hakimiyyət Azərbaycanın ardında qaldı. Bu da tarixdə qaldı getməyəcək. İndiyə kimi nə özün, nə alçaq mediyası satılmış dəqiqüs mediyasıları, faşələri, nə indiyə kimi həma İsraili qınayıblar,
nə Filistinin yanında olduqlarını deyiblər, bəlkə də İsrailə durdular, petrollarını çoxaldıblar və bu da tarixdə bir dəfə olar da qalar. Günləri bilirsiniz, üçüncü nəslidir Fələstinin uşaqları 75 il əşqaldan sonra gün dünyanın üniversitələrində Fələstində bir ustadlıq edir, dünyanın üniversitələrində ayağa qalxıblar. Sən deyirsən, sənlə biz burada bilirik, onlar bilmirlər, kim verdi bu petrolu zadır. Gələcəkdə Azərbaycan milləti ilə də bunların işləri var. Onu da mən sənə deyim, Zahal bəy, mən Alman deyəm, Elan Furt burada Filistin 3-4 milyon, 10 milyon müsəlman var. Fələstinlərlə loblanlar danışılanda Azərbaycanını axtarırlar. Sanki o hakimiyyətin acığını Azərbaycan millətindən alsınlar. Millətin yazığında günahı var. Demək... Mən də bilirim, mən min dəfə bunlara fələstinlərə deyirəm ki, yox, yox, milləti belədir, milləti belədir. Deyir, milləti belədir, millətin bir cəsarəti yoxdur, bir çıxsın, bir yürüyüş yapsın. Dedim, hə, o deyirsiniz, o beqeyrət millət var, millətin adını beqeyrət eləyib, icazə vermir. Dünyada yürüyüşə çıxan oldu, Türkiyədə çıxdılar, hamı ölkələrdə Azərbaycanda çıxa bilmir. O ki, istəyirəm, deyəm ki, bu Türkiyə deyir, mən bunu kəsdim. Elədim, bəli, bu özü bir yaxçı halda olmaq, amma Erdoğan da onu gördü ki, İsrail istədiyinə, hədəfinə çatmadı. Həmasları məhv eləyəcəkdi, Qəzzəni dənizə bağlayacaqdı, əsirlərini azad eləyəcəkdi. Heç şeyinə nail olmayandan sonra, 7 ay Erdoğan ticarətini davam eləyəndən sonra gördü ki, bugün Netanyahunun yaxalanmağının qərarı Haqqədən gəlir. Amerikada, dünyada millətlər qalxıb, müsəlman, qeyri-müsəlmanlar qalxıb ayağa, bəli, İsraili tamamən qınayırlar və İsrail yıxılmaq üzrədir. Özünə durdu bir kredit açdı. Mən ticarətimi bağladım. Bunu millət yemədi, almadı. Amma deyək, bir gün də bağlamağa bağlamaqdır. Bunlar siyasət ticarətləri bilirsin də, bunlar həmişə bizdə Qarabağın Azərbaycan davasında da elə mənə dedilər. Dedilər bizim ki, erməni mal verməyimiz o ticarətdir, bu siyasətdir. Amma ki, xop, bir gördülər, millətlər gördülər ki, Erdoğanın da liderliyini deyirdi, mən getsəm Quduz gedər, Erdoğanın neçə üzlüyünü də gördülər. Və bu da bunun da son ömrünün axırlarıdır. Bu da tarixdə. Onun son bəli, onun triumfudur. Bilirsiniz, sizin sözünüzün qüvvəti Yəmən cəngavərləri, Şiyənin təxarəti olan Hüsilər bilirsiniz də elan ediblər ki, müharibənin Fələstinlilər naminə müharibənin dördüncü fazasına kesiblər. Dördüncü faza nədən ibarətdir? Artıq qırmızı dəniz işləmir Yahudilər üçün, qərb üçün. Onlar artıq İsrailin limanlarında bütün yük daşıyan gəmiləri vuracaqlar. Onlar baxmayacaqlar, o gəmi hardan gəlib? Dünyanın hansı yerindən gəlib? Ona baxmayacaqlar. Bütün gəmiləri vuracaqlar, bu da olar, bu da olar, bunu da onlar elan ediblər. Demək, müharibənin dördüncü fazası, məncə elə bilirəm ki, bir 2 milyona canda mücahid səfərbər olunmaq istəyir bu müharibəyə. Bu barədə istərdim, əgər fikriniz varsa, bir iki bizə məlumat verin. Biz zar və dünyada bu günləri diplomasi işləmir. Bir gün deyək ki, dünyada diplomasi işləyir, xeyr, əgər sənin bir qudrətin varsa, haqsan, qudrətin yoxsa, haq dövsən. Neçə illərdir, məsələn, deyirdilər ki, İran qolları ilə savaşır, özü savaşmır. Durdular, biraz deyirlər, İran görürsünüz, həməşə müsəlman, qeyri-müsəlmanla savaşmayıb. Bilirsiniz də, bu Osmanlı dövləti 300 min nəfər o zaman Mısra ordu çəkdilər, gəsinə Mısra alsınlar Məkkədən sonra. Şarkı yazdılar. Yəmənə gedən gəlmir, dönmür, arvadlar qalır. Üç sürü Yəmənə getdilər. Bəli, bəli. Xeyr, Yəməndən keçirdilər Misrə. Amma bu husilər 300 min dənə bıçaqlar ki, qoyurlar, 300 min dənə tüfləri orada bir dənə atların da səvarə deyirlər. Səvarə də dönmədi. 300 min nəfərin orada öldürdü. Özləri də öldürdülər. Tüfləri öldürdülər Osmanlı dövləti ki, Türkiyədə şarkı çıxdı. Yəmənə gedən dönmür, geri gəlmir. Yəmənlər belə bir cəsur adamdır. Əsil ərəblər yəmənlilərdilər. Günlər bəli, Qırmızı dəniz demirlər, tamamən bağlayıblar, Ərəb ölkələrini təhdid edirlər, ya bizə yol verəcəksiniz, 2 milyon əli silahlı keçəcək Qəzziyə, ya biz sözü vuracaq. Gündə demək olar ki, hər gün indiyə kimi 105 dənə İsrailin gəmisini demək olar sıradan çıxadıblar. Amerikalılar, ekonomistlər burada deyir ki, bəli, o zaman ki, İsrailin savaşdan çox yəmənlilər ekonomidən buna darbə vurdular. Hizbullah bu yandan onları vırır, Həması içəridən vırır.
özlərinin bir ay savaştan getmədən İsrailin silah sursatı yox oldu, Amerikanın ayağına yıxıldı, silah sursatı aldı. Bugün Türkiye ilə də az çox ticareti qalmışı devam edildi və Türkiyə də bağlasa, demək olar ki, İsraillər ümumiyyətlə masanın başına gəlib və Netanyahu'nun fikirlən tezliyicən o rəfə məhvə deyil, həmlə eləyəcəm, hamısı oyundur, o istəyir mamilə eləyə. Qaçacaq yolu da yoxdur. Haqqa məhkəməsinin də mən fikirim gələn həftənin sonuna qədər Haqqa məhkəməsində Netanyahu'nun yaxalanmağının qərarı çıxır. Yəmənlər cəsur millətdirlər, Yəmənlər əsil millətdirlər, Yəmənlər əhl-i beytdirlər, Yəmənlər Əli əleyhissəlamdan beyət elədilər. Onlar çox müsəlmanlar, o billər kimi deyirlər, onlar sözlərin üstündə deyib dururlar da. Çoxları deyirdilər ki, İranlar qolları ilə savaşır. Qolları ilə savaşır. Buna Azərbaycanda o bəzi o üzdənraq özünə deyənlər, ekspert deyənlər heç bilmirlər ki, Suriyədən sonra neçə ildir dünya ayrı cür savaşır. Bugün dünya Ukraynada, Ukraynın yanındadır, amma Ukraynın adı vardır. Arxadan bunlar köməkli edirlər. Xop, biz bir dəfə xatırlattım, mən onu icazə ver, onu deyim, sonra dönüm Yəmənə. Azərbaycanın üzdənraq televizyonlarda qarşınaslarına utanmaz üzünə tükürdüklərimiz benamıslar, ki ona buna qadın getirdiler, İranlılardan, hər Türkiyədən İran'da qadın getirdiler, indi orada ekspert. Bu dəqiq alçaqlar bilə-bilə millətin üzünə yalan deyirlər və millətdən təhqir edirlər. Bu çox acı bir olaydı. Deyir ki, İranla İsrailə dedi ki, Amerika dedi ki, mən İsrailə vuracağım. Birinci, Zahir bəy, Amerikalılar 27 ölkəni vasitə saldılar İran'a ki, siz bu işdən gəlin vazgeçin. İran hamıya dedi ki, yox, mən vuracağım. İkinci məsələ, biz ondan İsraillə qonşu deyirik. Dünyanın bir qanunu var ki, əgər istəyirsən bir ölkəyə həmlə eləyəsən, sənin qonşun deyil, qonşunu olan ölkəyə xəbər verəcəksən ki, sənin havandan gedən yolcu təyyarələri zadı orada bağlansın və mən sənin torpağın üstündən icazə almalısan qanun qayda beynəlməli qanun qaydasına görə. İraqla da biz orada, İraqdır, Ərəbistandır, biz olanla qonşu deyirik, üç ölkənin onlara xəbər verməliydik ki, biz vuracağıq və sizə elan edirik, yolcu müsafirçi, yolcu təyyarələriniz adı öz göydə olmaz. Bunlara deməsəydin, İran cinayət edirdi, gərək deyirdi. Deyəndən sonra, İran dedi, vurdu, İsraillər bil. Əgər İsraillər bilirdilər, niyə 105 dənə təyyarə ilə Amerika, İngiliz, 15 dənə ölkə gəldilər İranın raketləri ilə müqavilə eləyə bilmədilər, getdi otdular, videoları çıxdı. Hələ İsraillər nə qədər gizlədəndən sonra indi öz ekspertlər deyir ki, bəli, 75%-in yalan deyirik. İran raketlərindən çoxu deyir, bəli, gəldilər, çoxu da düşdü. Rusiyanın sateliti var, Ruslardan İranlar aldılar ki, hətta birini görsəli, deyir, bura 44 dənə Ruslar sayırlar. 44 dənə adam girdi bu binanın içində, İran raketinin altından, bu raketinin altından bir dənə salim çıxa bilməz. İslam onu deyəm, əlhəmdülillah, Yəmənlər o yandan, Hizbullah bir yandan, İran bir yandan, amma onu da bilirsiniz də, biləxərə qərbpərəslər, İsraillər özü savaşmır. Amerika savaşır orada. Bu cinayət Amerikanın nə yarınadır? Amma heç nə nail olmadılar. Yəmənlər dediklərində durdular. Yəməni ki, bugünləri 8 il qabaq, Husi deyəndə millətlər tanımırdı. Bəli, köhrətə adabaq cinan ki, bugün dünyada tanıyırlar. Ərəbistan 300 milyard, Amerika 300 milyard təklif edir ki, 300 milyard alın, rəsmiyyətlə sizi tanıyırıq, filan eləyirik, saksiyalar götürürük, gəmilərə icazə verin, geçsin. Bir üç dənə ölkənin gəmisi oradan getir. Çinlilərinki, Ruslarınki, İranlılarınki. Onlar da kod üzü ilə getirirlər. Bir rəsli, dünyaya aləm bir durdu gəldi ki, Husilər ki, təzə bir dənə 8 il, 10 illik bir dənə özləri gəliblər, Husi dövləti, Şiə dövləti, bugün dünya onun qabağında başlayır və dünya onlara ehtiram edir və gördülər liderlərin özlərin cəsarətli, təmiz millətdilər. O qədər ki, hakimiyyəti yəmənlilər, təmiz qeyrətlidirlər, əhl-i beyt aşıqlardılar. Azərbaycanda görsədi ki, hakimiyyəti üzdənraq beynamızdır, bu qədər. Siz demişkən, o yəmənlilərə o cür təkliflər var. Yəmənlilər əqidə insanlarıdırlar. Yəni, onlar üçün əqidə Əli əleyhissalamın yolu hamdan irəlidir. Bu cür təkliflər Rusiya-İran münasibətində İrana da var. Bütün qərb aləmi, Amerika, başqa ölkələr İrana yalvarırlar. Nəinki bütün sanksiyaları ləğv edirik. Bütün məsələlərdə siz bizim üçün bir nömrəli dövlət olursunuz. Bir şərtimiz var. Rusiya ilə münasibətinizi pozun və Rusiya ilə əlaqə qurmayın.
Ama İran bütün bunlara tükürür, yok ki yok deyir. Ona göre ki İran ağıllı adamların, müştehidlerin rehberliğine idare olunmuş İmam Zaman ülkesidir. Demek bunu ben söz arasında dedim. İstedim ki Siyonizmin dünyada indiki durumundan biraz da danışasınız ve mes dünyada Fransa'da Amerika'nın bütün merkezi üniversitelerinde Gerbin, Almanya'nın, İspanya'nın başka ülkelerin üniversitelerinde talebeler ağ evde, beyaz ev siz değilsiniz. Rehberimizin şeklini kaldırır. Palestin bayrağını kaldırır. İran bayrağını kaldırır. İndi Amerikalılar deyirler ki bizim talebelere Khomeini yok, Seyyid Ali Khamenei İran'ın dini rehberi gösteriş verir. Onların gösterişiyle onlar demek çıkıp tatil edirlər. Bilirsiniz, bak bu özü özlüğünde bir ahir zaman alametidir. Ve görürsünüz de onlar bakmayarak ki İran'ı bu cür blokadaya saldılar. Her cür ondan evvel İran'a dediler ki hiç kim İran'a silah satabilmez. O kadar onu o cür qadağalar koydular. İndi qadağa koydular əksinə. İran hiç kime silah satmasın gerek. Ona öyle ki İran o kadar inkişaf edib. Bak böyle meseleler var. İsterdim ki bu Zaman barədə ben fikrinizi bildirəsiniz. o çok belli. İsraillerin bilirsiniz, onların bir tane silahları var. O da silahları onların yalanlarıdır. En büyük silahlar İsraillerin bugün yalanlarıdır. İsrailler güne kimin dediler ki, biz demokrat devletiyiz, biz istəyirik sivil yaşayaq, sərbəst yaşayaq, Filistin özümüzden difa edirik, bizim Filistin'den işimiz yoktu, bizim ordumuz çok təmiz ordudur, demokrat ordudur filan, yığıntılı ordu. Qəzza məsələsində dünyanın əlində, hər an əlində indi televizyon var, qazetə var, media var. Hamı özünə indi bugün hər şey əlindədir. Dünya millətinə bu aydın oldu ki, neçə əl deyirlər, biz almanlar kəsdilər, doğradılar. Dünya millətinə bu aydın oldu ki, İsraillər normal insanlar deyirlər, bunlar işğalçıdırlar, bunlar qatildirlər. Bu dünyaya yayıldı. Bu yayılmağın üzrünə İranı, indiyə kimi İran hər yerə gedib, İranın əsini götürürlər, İran atom bombasına əl tapdı filan da. Günler ben size deyim, bayrak satırlar burada. Getmiştim Mısırlıdır. Soruşuram ki İran bayrağı var. Değil 400 bin tane Filistin bayrağı sipariş vermiştim. 60 bin tane İran'ın. Ancak bulacağız ama hamsını satmışam. Yoktu. Bir bayrak almağa 400 bin Filistin, Alman kimin ölçüde. Bugün bilirsiniz de Amerikan üniversitelerinde oturuyorlar Filistin'in bayrağı George Washington Üniversitesi ki Amerikanın kurucularından biridir. Amerikan bayrağını əmdirir, Filistinin bayrağını vururlar. Bu Allah'ı qudret ilahidən sonra ayrı bir adamın gücü satar belə bir şey. Bir gün bayaq siz Ağ Evin qabağında Xamenei'nin İran bayrağını oradan asmağa bir ayrı, niye ayrı belə İslam'da liderler var da? Var, Məkkəni de sahibi, idare edirlər ayrı. Niye gəlib bunun için asırlar? Geçen ilde bir tane İran'da kızı resmen tablet ilaç verib öldürdürlər, İran'ı karıştırırdılar. Bir gün öz ölkələrində üniversiteyə polisi silahla girir. Polis gətirir, bir rəsmi ordunu çəkib Amerika üniversitesinə. Bundan sonra Amerika hansı üzlə dünyaya durub insan haqları demokrasidən danışacaq. Sən bir dənə sərbəst üniversitədə gələn uşaqların üstünə bir ordu çəksən, ondan gəlib demokrasidən danışsan, Alman da hoşlayır, Fransa da hoşlayır. Amma onu bilsinlər ki, dünya dəyişilir, millətlər ümumiyyətlə nifrət edir Seyhunistan, dünyanın millətlərin beyni açıldı və Zahur bəy, bunu bir gün sizə açıq deyim, Mehver-i Müqavimətin bir günləri ən azı 5 milyard tərəfdarı var. Bir günləri, gəlin Urupan hər yerində, Azərbaycanların o çoxlar var, o yüzdən rəx o qarşınasları, zatları, benamısları. Gəlin çıxın, Azərbaycandan eşyə çıxın, o qumardan, alkordan bir baş uzanın, qurumsaqlıqdan bir baş ucu qalxızın, çıxın eşiyə gedin, xaricdə İrandan biraz pis deyin, mehver müqavimətdən pis deyin, şalvar ucu baş uca çövrəlir. Dün Amerikanın, Almanın özündə rəsmən Amerikalılar elan edir ki, bunlar Xamenei'nin nə işi, nə əlaqəsi var, Afrikalı, Amerikalı, Urupalı, Almanlıya durub nə tövsiyəsini eləyə bilər. Millət özündən qaynayır, bu Fələstinin ədalətini görsədir, bu İranın haq yolda, haq yerdə durmağını görsədir.
Düz yolu seçir. Ərəblər Erdoğan'ın Türkiye'ye niye bayrağını kalkızmırlar? Mısır'ın için niye kalkızmırlar? Birleşmiş Ərəblər'in için, Kuveyt'in için niye kalkızmırlar? Gördüler ki, Hizbullah'ın için kalkızırlar, Yemen'in için kalkızırlar, İran'ın için kalkızırlar. Hatta ürəklərdə mən danışıram. Putin İran İsrail'i vurandan sonra Putin ki rəisiyyə təklifini açdı dedi, mən qırıcılarımda olam, sənin yanındayam. Millətləri mən Almanda danışdığında deyirlər Putinin yanındayıq. Əgər Alman icazə verirsə, bu günləri 90% seçimə qoysun, millət deyir ki, biz Putin istəyirik Almana. Putinin yanında duruq. Biz onun qazı ekonomilərin çöktürdülər. O ki, deyəm, İsraillərin deyək kimi, nə mənə hərəkətləri vardı, yalanları, Amerika bilər idarə, ora Amerikanın bazasıdır, Amerika savaşır bu işdə. Amma onu bilsin, dünya millətlərinin nifrətini qazandılar. Almanda holokost, molokost yaddan çıxdı getdi. Dedilər, siz özünüz cinayətkarsınız. Əgər sizə Avropada holokost olubsunuz, Fələstində holokosta cinayətə əl vurubsunuz, sizin cinayətiniz onlarınkindən də çox acıdır, acımasızdır. Hər şeyi gördülər və bugünlər görürsünüz, əlhəmdülillah, İran neçə illərdir ki, deyirdi, İsrail belə dövlətdir. 40 ildən sonra millət bəli, gəldi, gördü, 40 il İran deyirdi ki, İsraillər qatildir, teröristdir. 40 ildən sonra bir millətlər, dövlətlər, hamı durdular, üniversitələr tamamən ümumiyyətlə Avropada bağlıdır, Amerikada bağlıdır. Almanda naəmlidir, bugünlər üniversitələrin qapısına görsən, fəhlələr günü vardı, işçilər günü 1 mayda, Filistin bayrağı fəhləsən, işçilər öz günlərini unutmuşdur, Fələstini difa edirlər. Bugün kilisalarda, hər yerdə burada çıxsan, arvatlar, kişilər, şu Ukraynın arvatlarının zadın burada ümumiyyətlə indi acıqları gəlir. Deyil, bu nə arvatlardırlar? Burada gəliblər, üzəngaxlıqla uğraşırlar, əvvəl orada ölüb qalıb, burada heç bir vətən sevdası, ər, eşq, uşaq sevdası yoxdur. Gəliblər burada itkisi alıblar yanlarına, üzəngaxlıqla uğraşırlar. Amma Ukrayna bunlar nə qədər ikram elədilər, məzlum görsəsinlər. Olmadı. Amma Fələstinin için millətin əli ilə oldu. Millətlər bindirdi Fələstinin yanında. Millətlər də bu sənəd və bu sözümüz deyim sözümün axırı olsun. Bəli, bəli. Millətlər hakimiyyət dəyişə biləcək. Odur ki, Avropalıların çoxları qorxurlar. Necə Erdoğan öz seçimini tuzdu Qəzzənin üstündə. Bu məsələnin üstündə də çox hakimiyyətlər, Ərəb kralları, zatlar, millətlər bu hakimiyyətlərini dəyişəcəklər. Və bildilər hansı millətin cəsarətin, düzlüyün. İstəmirəm deyəm, vurma internetdə var. Görün, Qəzzə məsələsindən bu yana kimi neçə nəfər gəlib Şiyaya beyət olub, müsəlman olub, mən Şiyə olurum. Adam Japonludur, Kanadalıdır, Avstraliyalıdır. Universitetin deyir ki, mən Şiyə olurum. Şiyə həq yol deymiş. Şiyə, indiyə kimi İranı siz belə deyirdiniz. İranın deyir, İranın deyirdiniz, atom çıxadır, atom çıxadır. İranın atomu çıxatmağı öz əlindədir. Siyasi iradiyə mərbutdur. Bəli, xeyr. Günlər olar ki, deyirlər, İran hələ 70%, 90%-dir, sənin medyonu deyirəm, xeyr, İran 100% var, indi 9 dənə atom bombasının uraniumu izdar qoyulub kənara, hazır amadədir. Fəqət biz, tüm bizdə dini liderlər buna haram eylam edirlər, İran istəmir atom olsun. Amma görsək, əgər düşmən gələ bizi atomla təhdid edir, 9 dənə indiyə kimin qoymuşuq kənara, yəni bir həftənin içində iradə siyasidir, olsun, olmasın. Biz bura yetirmişik. Bundan da sonra biz zaten adam istəmir, acı olay atom bombası olsun, millətləri vırsın eləsin. Bəli, istəyirəm, deyəm ki, durum Avropada bir cürdür. Durum Avropada bazara gedirsən, Fələstindən difoyirlər. Fələstinin 400 min bayraq adam mənə bir dənə vermədi. Dedi, 16 min dənə İranlısını sifariş vermişəm, amma satmışam. İstəyirəm, deyəm ki, dünyada Allah istəyə birinə izzət verər, belə izzət verər. Azərbaycan hakimiyyətində, mediyası da, yalvarı da, yaltaqlıq eləyir də, Azərbaycan görsədir də, Heydər itinə yatan bir şərəf dəyyüsü alçağı görsədir də, ölmüş, bəxtiyatmış, qara milləti, qeyrətiniz olsun. Filistinlər qan tökür orada. Baxın, Zahar bəy, Filistinlərə deyirlər ki, Amerikada ev veririk, Qətərdə ev veririk, ömrü boyu sizi pensiyaya çıxadır, milyon dolar, adam başı 300 min dolar veririk, Qəzzəni tərk edir. Adamların bir sözü var. Allahın yanına gedəcəyik, həsbəllah və neyməl vəkil. Allahın yanına gedəcəyik, ya torpağın üstündə yaşayacaq, Qəzzənin ya altında yaşayacaq. Biz buranı tərk eləməyəcəyik. Gəlsən, bax Azərbaycan millətinə, dinini əlindən aldı. Qəhrəman oğlanların, dindarların Allahın ibadətini eləməyin içəriyə tutdu, aldı. Bunları dünyada pis ləkə üzlərinə vırdı. Azərbaycanın simasını bir peysər, pezəvək, alçaq görürlər. O ləkəni yedi.
rüşvətini aldı. İndi rüşvətə deyirlər ki, xeyr, rüşvəti verirsən, seksual da verəcəksən. Baxır adamına, gəlinini, qızı, xırda gəlini, böyük gəlini, polis baxır, deyir, ged onu da gətirginən rüşvəti verəndən sonra. Millət bu belə təhqirə dözürsən, deyəm ki, ay millət, ay Azərbaycanlılar, sizin nəviniz var, bundan sonra uşaqlarınıza deyir, səkkəli 40-a tanı üniversitə gəlsən, yoxsa sabah da qızlarınıza deyəcək ki, at paltarıba baxın, bunu gey gəlginən. Sabah deyəcək, üniversitədə sən seksual verməsin, üniversitəyə girə bilməyəcəksən. Siz hamısına bu təhqirlərə dönürsün, neçə dəfə yaşayacaqsınız? Millət dünyada üzü-üzə tüpürür. 10% hakimiyyət, 90% təmiz Azərbaycan millətinin adını ləkəlik Zavul bəy. Azərbaycanı xaricdə deyəndə ayrı bir gözlə görürlər. Mən həqiqətən bunu dünyada, Rusiyada bəlkə Azərbaycanlılar çoxdur da, verirlər peysərə demirlər. Avropada yaşayanlardan getsinlər soruşsunlar. Getsinlər soruşsunlar, Azərbaycanı necə görürlər. Fələstinlər orada ölürlər, deyirlər ya Azərqəzzəbə. Yerin altı ya yerin üstü, bizə heç fərq eləməz. Burada doğulmuşuq, burada elədiyik. Mübarizə eləyirlər dünyanın qarşısında. Azərbaycanlılar bir dənə üzdən rəx çöpək olur, qumarbazın əlində, alçağın əlində. Hamısı ölkədən sürgün olub. İkinci soykırım Qəzzədən bətər, Azərbaycandır. Dindarı o zindanda öldürür. O zindanda şəhid adı qazandı, getdi Allahın yanına. Hamımız gedəcək. Biraz tez, biraz gec. O sürgün olub Azərbaycanın gedib qurbətdə, soyuqlarda yatıblar, kimsəsiz məzarlıqda ölənlər. Onlar nədir? Onlar bu soykırımda ölür, Qəzzədə ölür, məmləkətində ölür. Azərbaycanlar gedib Rusiyanın kimsəsiz məzarlığında ölür. Onların təklifi nədir? O da soykırımdır da. Qəzzəllər öz torpağında ölür. İstəyirəm onu deyəm ki, bu günləri dünya universitetləri Amerikada, Almanda heç biri qabağını ala bilmir. Dünya dünyaya ayaq qalxıb, ya Qəzzə savaşı duracaq, biz universitetlərə təhvil verməyəcək. George Washington əyalətindəki Amerikanı quran George Washington Universitəsi Amerika bayrağını əmdirdilər, Filistin bayrağını dalgalandırdılar orada. Buna deyirlər ki, Allah bir dənə istəsə birinə izzət versən, gücür versin. Nənki hakimiyyət Azərbaycan kiminki gəlsin, tərtəmiz, sağlam uşaqlarını tutsun, asın zindana, öldürsün, ölüsün versin. Ona deyərlər, alçaq beynamız beşərəf və onu da bilsin, çək Qəzzə uşaqlarının qanları, çək Hüseyninin uşaqları, Şərh Talihin, Süleymanovun, bunların dənə və dənəsinin qanını alacaq. Onun özündən, tayfasından doğru itlərə yedirəcəklər. Bu qanun, ruzigarın rəsmidir. Zülm eləyibsən, zülm ilə cavabını alacaqsan. Allah deyir ki, əgər mən tamam insanlarımı bu dünyada zürmlərin öz yanıma alsın, zürmün bu dünyada versəm, da insan yaşamaz bu dünyada. Bu Quran ayəsidir, bunu mən demirəm. Sən deyirsən, hakimiyyəti millət bağışlayacaq. Elə qəhrəman oğulla yatıb özünün, gəlinin, nəvələrinin, dədəsinin qəbrindən, milli tuvalet yapıb Heydərin qəbrindən tökülən uşaqların dənə bə dənə gözü baxa-baxa mənimdən intiqamını alacaqlar. Bu da inşallah tezliyəcən olacaq. Bəli, sənin sözünün qüvvəti hər şey niyyətə bağlıdır. Niyyət pak olursa, niyyət Allahın məsləhəti iləndirsə, niyyət Allahın izni iləndirsə, bütün dünya, əlbəttə ki, George Washington kimi bir universitə, əgər bugün İran bayrağı Allahın adı dalgalanırsa, rəhbərimizin şəkili orada dalgalanırsa, Fələstinin bayrağı qaldırılırsa, bu elə bilə deyil, əlbəttə ki, bütün bunlar hamısı demək, Allahın böyük lütfüdür, bəli, bir İslam zuhur əlamətidir. Mən sizə bugün bir saata yaxındır söhbət edirik. Söhbətə qatıldığınız üçün sizdən çox razıyam və Allah da sizdən razı olsun inşallah ki, hər vaxtı siz bizimlə danışmağa hazırsınız. Mən özüm sizi biraz gec-gec narahat edirəm ki, yəni qoy başqaları da danışsın və o, bütün qoy danışandan sonra qoy insanlar biraz da sənin üçün darıxsınlar və mənə məktub yazsınlar və bununla da inşallah bugünkü söhbətimizi sizin icazənizlə və tamaşaçıların icazəsi ilə burada tamamlayıram və onlara xatırladıram ki, veriliş xətrinə ki, bugünkü müsahibim hamınızın gözəl tanıdığı ustadımız, jurnalist, siyasi icmalçı və təlifgər fəxrimiz Həbib Baba idi. Həbib qardaş, çox sağ ol. Allah səni müvəffəq eləsin inşallah.
شهابون تود شهابون این سرزمین ها تلوش استون آمشت خالیمون آزاد وطن آزاد وطن آزاد وطن آزاد وطن عشق سربازیمون مرز سونیمون سرزمینی فرزن آمجانیمون هشت ایمه واشیمون دریا جانیمون باند و کویشانیمون های میرانیمون آزاد وطن